Yine de bir şey diyeceğim. Yani ki bile şey olmasın ha. Demeli bir cedege, bir cedege. Aha. Bir dakika. Özür istedim. Bir cedege. Bunu. Aha. Ben bunu atın bura. Bu telefe camatın nömresi düşmesin. Ben ha deyirəm bu qanzığın balasından nəsə danışmayayım. Bu da mənim əsəb sistemlərimə toxunmaqdan başqa bir iş görmür deyəsin. Değerli vətənlərim, değerli soydaşlarım. Deməli dostlar, mən sizə demişdim ki, bu kürdən oradan danışmayacağım. Zaten mən belələrindən, mənim belə səviyyəm deyil belələrindən danışmaq. Sadəcə, amma biləsiniz ki, Azərbaycan xalqı, biləsiniz ki, bu da elə belə adam deyil. Belə adamların hamısı Mehriban Əliyevanın adamlarıdır. Belə adamlar hamısı gücünü İlham Əliyevdən, Mehriban Əliyevdən, Bəylər Əyyubovdan alırlar. İnanın Allah'a təkcə 3 gün ərzində mənə, 3 gün ərzində mənə, inanın Allah'a deyirəm. 3 gün ərzində mənə heç olmasa, heç olmasa 3 gün ərzində 200-dən çox nömrədən mənə zəng eləyib. Düzdür, götürmürəm çoxunu, götürmürəm. Götürəndə də danışıq qabiliyyəti yoxdur. Bir cümlə ilə söhür qaçır. Dələmədələrim, dəli soyda bilirsiniz də mənim də cinlərim var. Ma cinli qabil deyərlər. Mənə artıq məlumat gəldi, xəbərlər gəldi ki, dünən yox sırağa gündən məni cadulatdırır. Dualar elətdirir mənə, cadu elətdirir. Bakıda 1000 manatdan artıq pul tökübdür məni dua elətdirməyə. İnan Allah'a bak bu koca qancıq var ha onun anası Rahilə. Baba, Qabil elə belə qabildir elə. Qabilə quşlar xəbər gətirir. Mələklər xəbər gətirir. Qabil elə belə qabil deyil ha. Bəli, insanlara xidmət edən cinlər var. Qabilə də xidmət edənlər var. Hani o deyirsə bir mələk burada yazır, bir mələk. O ostrak söhbətlər də olar. Onlar din dostların söhbətidir. Mənim dəyərli vətənlərim, dəyərli soydaşlar, bilirsiniz ki, Mehriban Əliyevanın da çoxlu cinləri var. Mehriban Əliyeva xidmət eləyən necə mındar cinlər var. Həqiqətən deyirəm. Bu qancıq var ha, qoca qəhbə. Baba, bu qoca qəhbə var ha, baba. Bu qoca qəhbənin adı Rahilədir. Rahilədir. Səhv eləm, bu dəqiqləşdirim, görüm Rahilədir. Bu qoca qəhbənin Elnurun anasının adı Rahilədir. Deyəcəksən, niyə qəhbə deyirsən buna? Niyə qəhbə deyirsən? Qardaş, bir nənə ki, ana ki, deyir ki, gedirəm bəylərin qəbuluna düşəm. Oğlumu killer kimi göndərsinlər Qabili öldürməyə. Qabilin şeyini öldürəcək. Petə oxşuyur özü. Deməli, onda mən daha nə deyim? Bəli, Rahilədir bunun adı, dəqiqləşdirdim. Baxın, bir adam ki, bir ana ki, gedə deyə ki, mən gedəcəm bəylərin qəbuluna, lazımsa Mehriban xanımın qəbuluna. Qabili öldürməyə göndərsinlər oğlunu. Fikir verin. Bu qəhbədən nə gözləyirsiniz? Bax, bu Rahilə adında bax, bu qəhbədən nə gözləyirsiniz siz? Baxın. Bu qəhbədən nə gözləyirsiniz bu qəhbədən? Sifətə baxın. Bütün Vasmoy bazara faiz dağıdandır. Vasmoy bazara gələnən o 5 manatlıq qalan evlərini təmin eləyəndir. Obyektləri var ha, bu qəhbənin. Bu qəhbə 3 gündür məni cadulatdırır. Oğluna deyim narahat olma ay bala. Səni də bir dəfə də Elnuru aparıbdı. Kürd Elnuru deyilən, Qırt Elnuru. Baba məni cadulatdırır baba bu 3 gündür. 3 gündür cadulatdırır ki, mən ondan danışmayım. Fikir ver abi, bu arvad məni cadulatdırır 3 gündür. Kürd Elnurun anasıdır. Kürd Elnurun anasıdır. Ha, və bilmirsən, ay Elnur, mən Mehriban Əliyevanın cinləri gəldi, bloqerlər bilir. Sağ olsun ağaları. Mən onların neynədim yola saldım Mehriban'ın içine. Bu Qabili cadulatdırmaqdan. Havayı necə 1000 manatlarınızı tökür? Qabili cadulatdırmaqdan. Qabilin ağzını yummaq mümkün olsaydı. İndi Mehriban Əliyevan dünyanın ən güclü cadugarları, kahinləri. Alp dağlarından belə Mehriban milyardlar tökür, milyonlar tökür gətirir. İndi Mehriban Əliyeva çoxdan Qabili susturmuşdu dana. Ha? Ha? Hay Elnur. Kürd Elnur yok, Qırt Elnur. Sen gitmişsen dualattırırsan Qabili. Qabili dualattırırsan. Sadece benim kuvvetlerim mənə haber verir ki. Dualattırırlar bir bazıca boynumun dalı. Masaj edirlər ondan da kurtardı gitti. Ha, bədbəh oğlu bu qancıq var ya bu qəhvə.
Bu qəhviyə denən ki, bəs də Vasmoy bazarda qəhbəli elədi. İndi də gedib məni cadulatdırırlar. Ha, buna bax, buna bax. Anasıdır ha, anası Rahilə. Elnurun. İndi deyəcəz bu Elnur kimdir? Bunun üzərinə düşmüsən. Qabil, sənin işin gücün yoxdur. Ay, ay millət. Ha, bunlar ailə dağıdandılar. Bunlar narkotik satandılar. Bunlar baş tutandılar. Bunlar qəhbədilər, dəyyusdular, oğraşdılar. Namusunu satandılar. Bunlar xalqımın məzlumlarının başına qapaz salaraq. Ma tək cadu girmir. Yox, sadə cadu girmir. Ma cadu girmir. Yox, ma heç nə girmir. Ancaq Qabil ancaq girdirmə işinə məşğul oldu. Mən özüm ona buna girdirirəm. Deyirəm hələ görürsüz mənim hansı qüvvələrim xəbər gətirdi ki? 1000 manatdan çox pul töküblər. 3 gündür məni cadulatdırlar. Bak, bugün mənə gecə daha doğrusu səhərə yaxın mənə qüvvələr xəbər verdi. Bu adam Mehriban Leyla Əliyevanın İlham Əliyevin ailəsindən güc alır bu adam. Mən qızdan danışdım, ha, qucağında uşaqsa. Hamısını aparırlar, doldururlar ha kişi. Hamısını aparırlar. Biri polisə deyib, deyanət məsələsi. Polis deyib, mənlik deyib. Bu birisinin adamı deyir, ha kişi, gəldilər deyir. Bandadelin adamları geldi. Kız deyir, kız kohumlarına danışır. Bandadel, özü de devlet qulluqçusu da kız. Bandadelin adamları geldi. Dedi, ay Elnur belə, Elnur elə, sən nə da, sən mi danışmışsan? O kızdan da mənim əlaqəm yoxdur. Yani sözün ondan getmir. Onun kohumlarla əlaqəm var. Ay kardeş, bandadel, indi bak bu dəqiqə size bir sensasyon açıklama verirəm. Sensasyon açıklama. Artıq Elnur, birinci sizə prezidentlə əlaqəsini göstərim, Mehriban Əliyeva ilə. Bilirsiniz ki, Əliyeva ailəsinin ən şıltağı, ən dəlisovu, ən sözünün qabağına söz deyilməyəni Leyladır. Leyla Əliyeva. Leyla Əliyeva özünü istətməyi bacarır da, ailədə özünü istətməyi bacarır. Ən çöldə qalanı, qıraqda qalanı balaca Heydərdir. Və balaca indi eşkəf boyda Heydər. Deyəlim, baxın, bu adamı göstərim sizə. O gün göstərdim. İndi yenə də sübut edirəm ki, bu adam gücü İlham Əliyev ailəsindən alır. Bax, bu adamın, bax bu Kürd Elnurdu. Daha doğrusu Qırt Elnur. Bax, görürsünüz də bax bunu. Bax bunun arxasında çox keçəl var, keçəl. Adı Cəsarət, bunu tanımayan adam yoxdur. Bax, cəsarətli tanımayan adam yoxdur. Yəni Azərbaycana gələn, bunlar da yiyib içirlər. Bax, necə də araq, nəm, pivə, meyvə yiyib içirlər. Bax, bu Qırt Elnur dalındakı da o cəsarət. Hamı bilir ki, prezidentlər baş naziləri qoy qırağa. Yəni show biznes, belə dünya səviyyəli bir porno ulduzu gəldi. Dünya səviyyəli bir blogger gəldi. Dünya səviyyəli bir, deyək ki, nə də o maşın sürənə Formula 1 sürücüsü gəldi. Nə hansısa şirkət mi? Belə adamlar gələndə cəsarət orada axıranalıq eləyir. Cəsarət orada mühafizəni təşkil eləyir. Yəni bax göstərirəm sizə bu cəsarət dəyərli həmvətənlərim bax Leyla Əliyevanın ən çox sevdiyi, hətta sevişdiyi, ən çox sevdiyi və sevişdiyi Hüseyin Həsənov var idi ha, blogger, o telefon paylamağa gələn Bakıya. Həmən Hüseyin Həsənovun da axıranalığını edən budur. Bax göstərirəm sizə cəsarət. Baba cəsarətdir, baba cəsarətdir, bax. Bax cəsarətdir, bax. Hüseyin Həsənov var çıxar. Görürsünüz? Həmən budur, bax cəsarət. Görürsünüz? El çalan cəsarət. Təpəsində sən. Bu cəsarəti mənim əlimdən aldılar ya. Mənim əlimdən aldılar ya. Avropa Şurası Parlament Assambleyasından ən hörmət elədiyim bir adam dedi ki, sən can onunla işin yox diye. Bir yaralı barmağıma da sıymadı. Deyək ki, bir kompüter ala göndərə bu Hüseyin Həsən oldu nədir? Heç nə elə bir sevdiyim adamdır ki, çox böyük yerdə bizim sözümüzü deyən adamdır. Bir kəlmə onun söhbətinə mən bunun üstündən kres çəkdim. Yoxsa Hüseyin Həsən onu bitirmişdim, yemişdim. Bundan nə qədər məlumat gəlir mənə? Deyə bilmirəm, bana deyəmirəm. Bana, qabağımı kəsib ki, sən Allah. Mən də o hakimiyyətə gələnə kimi hər xahişi yerinə yetirən olmasam da bunun bu adama dayı deyirəm. O adam elədi ki, bir dəqiqə gəlin, bir dəqiqə gəlin. Bir dəqiqə gəlin. Ha, değerli vətənlərim, değerli soydaşlarım, deməli mən burada deyirəm ki, bax, əziz həmvətən, cəsarəti gördünüz Leyla Əliyevanın.
Seviştiği ve sevdiği cesaretti. Milyarder cesaret, milyarder Hüseyin Həsənovu, Hüseyin Həsənovu gördüz ki, necə Hüseyin Həsənovu qoruyor. Deməli, cəsarət. Leyla Əliyevanın yatağına girən adamın mühafizəsini təşkil edən ən yaxın qoruması cəsarətdirsə, baxın ha, sözümə baxın ha. Leyla Əliyevanın ən yaxın sevdiyinin, Leyla Əliyevanın yatağa girdiği babu Hüseyin Həsənovu, babu blogeri, qoruyan bak o cəsarətdirsə o daldakı keçən. Ve o cəsarət də, baba, bunun, bax, bu, Kürt Elnurun, Kürt Elnur yok ha, Kürt Elnurun dostudursa, demeli, Kürt Elnur, gücü birbaşa Əliyev ailəsindən, İlham Əliyevin ailəsindən alır. Baba, kişi, indi bak, bunu da görən oğlanlar var idi ki, bəzi, Bəylər Əyyubov yəqin buna oğru titulu verəcək. Biz de onun bratvaları olacağıq deyə buna dəstək verən pidaras oğlu pidaraslar var. Değerli mədəniyyətim, değerli soydaşlarım, bundan əlavə deyirəm. Buna bak, polisə nə deyir? Siz canınız baba, polisə bu sözü desəydi hansısa bir qabil ya müxalifə, hansısa bir adam nə aqibət gözləyirdi? Bunu necə silahlı cinayetini, necə adam bıçaqladığını, necə maşınları dərəyə atdığını, necə bu adamın oy bilər, nələr eləyib, nələr bilər. Bak. Baba, İlham Əliyevim, polisə nə deyir? Polis tanımır da, bilmir ki, İlham Əliyevin ailəsinin adamıdır. Əlini atır qapıya ki, deyir, ara sənə, gicdallah deyir, rədd ol. Zabitə gör nə deyir, az, polis zabitinə. Gicdallah deyir, ha, gicdallah. İndi acaba bir sadə vətəndaş bir polisə gicdallah desəydi, lap serjanta gicdallah desəydi, onun ən azı bir 3-4 il türmədə yatardı mı? Bu niyə yatmadı? Hiç 3-4 ay yatmadı türmədə. Belə şeylərə görə ümumiyyətcə bu türmədə yatmır. Ha? Belə şeylərə görə ümumiyyətcə türmədə yatmır. Başa düşdünüz mü? İndi dəyərli vətənlərim, dəyərli soydaşlarım. İndi artıq aldığım məlumata görə mənə məlumat verdilər lazım. Görürsün mən nə deyirəm? Görürsün mən necə güclü adamam? Görürsün mən necə güclü adamam? Bak mən necə güclü adamam görürsün. Mən deyirəm ki adam 3 gündür ən əsas da dünəndən, ən əsas da bugün səhər tezdən, dünən gecədən daha doğrusu cadugar yanına gedib bir neçə min manat pul xərç çəkiblər. Hələ boyun olduğu pullar var. Bir cadugarla da yetinməyiblər. Bunun anası Qəhəbə, Rahilə, bak bu Qəhəbə bir neçə cadugara Qabil'i dualandırıb. Bak bunun anası. Qabil'in bu daşşağını yesin bunun anası da. Unutdu Qabil'i dualayan da bunların hamısını ağzına verim. İndi əsas məsələyə keçirəm. Əsas məsələ. Əziz həmvətənlərim, dəyərli soydaşlarım. Əsas məsələ odur ki, artıq mənə Elnur xəbər göndərib ki, çerez çerez. Çerez çerez nədir? Öz dostuna deyir. Yəni Elnur mənə xəbər göndərib ki, bu videoyu yaymışdım, mən də güya ki, əslində qalsa bu videonun qozuma kimi yazdım. Qabil'in döyülmə videosu da, bak görürsün. Qabil'in döyülmə videosu. Burada nədir məsələ? Ağzıma qazı sıxıblar. İstərsən vuranda adam səs çıxartmalıdır. Hələ mənim 15 metr aralıda adam var. İstəyirəm o adam mənim səsimi eşitsin. Onun səsimi çıxardan səsim əcaib çıxır da. Düz boğazıma qədər qaz dolubdur o. Ən ağırından da, ən ağırından. İndi bu videonu yaydılar. Sırası Qabilə yayan kimi Qabil harasa mesajını ötürdü. Mənə məlumat gəldi ki, Qırtelnur artıq bu şəbəkədə Qabili vuranların ən yaxın dostlarıdır. Qabili vuran o şeylər var, o adını oğru qoyan amma bəylərin oğruları var, ha, bəylərin. Artıq Qırtelnur mənə ki, məlumat verdilər ki, sən Qırtelnurdan əl çəkinən, sənin deməli Qabil Türkoğlu, sənə biz Elnurun dostları gəlib səni vurub Almanya'da. Biz kimdən onlar əmir alıbdı? Hamısını sizə açıqlayacağıq. Hamısını sizə deyəcəyik. Mənə lazım deyil məni kim vurubdu. Mənə zaten lazım deyil. Almanya Federal Təhlükəsizlik Bürosu onu gözəl bilir. Bax, baxın ha. Baxın ha. Elnur yaxşı lazımdır. Yaxşı lazımdır.
Elnur, sen birbaşa məni vuranlar. Rasil Hamın əlaqəsi yoxdur, da Mehriban əlaqəsi yoxdur. Elnur, sən birbaşa. Onsa bilirsən ki, 3-4 aya prezident gəlirəm. Bu yaxın vaxtlarda gələcəm də, ola bilər 3-4 günə gələrəm, ola bilər 3-4 aya gələrəm, ola bilər lap bu il yox, gələn il gəlsəm də. Məndən güclü adam yoxdur ora. Məndən güclü adam yoxdur. Belə Əli Kərimlidir, mən adayamsa o aday adayıdır. Bana deyir ama. Qırt Elnur, mənə kimlər göndərdi? Kimlər məni vurdu? Hamısını şəkilinlə göndər, səndən əl çəkəcəm. Yox, səni götürüb dağıtacağım. Rast ki, sən bu videonu, DTK'nın videosunu yaydın. DTK'nın videosunu 2-3 tane saxta kanallarında və öz səhvəndə yaydın. Burada nə yazır? Burada nə yazır? Qabilin anasını belə S hərfindən də yazdılar. Yazır ki, Qabil anasını belə şeylər soxur içinə, yenə də soxmur içinə, it balası kimi zincirdir, belə şeylər yazılar. Mənə də bu anda xəbər göndərib ki, səni döyənlər mənim dostlarımdır, mənim adamlarımdır. Birinci dedilər özü də orada olub, dedi sonra yox, bunda elə götü yoxdur. Sadəcə mənlə müqavilə bağlamaq istəyirlər ki, şey eləyəm, mən Elnurdan əl çəkəm. Qırt Elnur, Kürd Elnur, ay Kürd Elnur. Biləm də bir dənə. Bir dənə biləm də sən həqiqi hansı oğru sənə bir dənə həyatına, yaşayışına cavab deyildi də. Oy bilə, ay da. Bir dənə biləm də, biləm də, biləm də. O skotka keçirilən həqiqi oğru adı verilən kimsə sənin yaşayışına cavab deyildi də. Və yaxud sənin həyata cavab deyildi. O oğrunu biz nə günə qoyaraq? O uğrunu bu planetten silerim, planetten silerim. En güçlü dünyada silahın gücünden de çok medyanın gücüdür. Hele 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 hele. Bir İsrail, İngiliz bağlantın varsa, Amerika bağlantın varsa daha güçlüsen. Deyirəm de, bak buradan altını çizerek deyirəm. Bir dənə oğru, həqiqi oğru kimi tanıdığınız var. Ha, həqiqi Skotkada ona ad verilib. Da bəylərin döyül, kimin döyül, nə bilmem. Bir dənə ilahi biləm lan, biləm lan, bunun həyatına bir dənə yaşayışına ad verəcək kim olubdur? İnan o oğrunu bu planetdən silərəm. Nə danışırsınız? Elə bunun həyatına ad verəcək olan, özünü tanıyan nəinki oğru, nəinki avtardır, nəinki boru, bir adam olar mı buna? Həyatına, yaşayışına ad verəcək olan. Hət belli, bizim yolumuzda. Mən bu göt verən var ha bu. Bu göt verən oğru olmaq istəyir daha babu babu. Elə bilir ki, o bəylərin oğruları kim buna doğru. Bu qəhibənin balası. Babu qəhibənin balası babu. Oğru olmaq istəyir daha babu babu. Babu qəhibənin balası. Ona görə qəsdən cəmaatın maşını aşırır. 10 min istəyir. Ha, maşını almışam, bak şimdi atmışam. Mesela 10 min verim. Babu adam, babu adam. Ona görə elə aşağı 2 ilə 6 ay, 5 ay, 3 ay belə girib çıxır ki, bu oğru ad almaq istəyir ha. Sən Qabilin daş uşaqlarının ağzına qoya bilərsən, sən Türk töyü oğrusu ola bilərsən, hə, oğraşsan. Mən maraqlıdır, ay böyle, mən maraqlı, bir dən bloger çıxdı, siyasi bloger. İnan Allah'a mən dəli oluram da, mən dəli oluram, mən kim de, o yalancı da, o dalda kiməsə işləyən de, onu sırası vurub çıxardıram sırada. Düzdür mü? Vaxtımı alsam da, əsəbimi korrasam da. Necə olur ya bizim həqiqi dünya səviyyəli oğullarımız var deyə, borlarımız var. Onlar niyə belə adamların dərsini vermir? Yani en azından yerinə soxdurmurlar. Ha, yoxsa bunlar bəylərin oğrusudur, bəylər Eyyubovun adamı da girişmək olmur da. Doğrudan da ölkədə ancaq söz haqqı petxulardadır, götlərdə göt verənlərdədir, Azərbaycanda söz haqqı. Elə mi? Mən demişəm ha, deyirəm. Mən devlet quranda mən bu devlet deyil ki, bu göt veren xanadır, bu devletdir mən. Azərbaycan terror ölkəsidir. Birazdan Azərbaycanın terror devleti olduğunu bağlayınam. Terror devleti olduğunu mən subut eləyəcəm birazdan size. Yenə də subut eləyəcəm. Azərbaycan terror devletidir. Bəli, Azərbaycan terror devletidir. Azərbaycan terror devletidir, değerli həmvətənlərim, değerli soydaşlarım. Birazdan da subut eləyəcəm sizlere. İndi siz bilirsiniz mi ki, bak Elnur var ha göstərdim. Elnur kimler prezident ailəsindən cücə alır? Kürd Elnur, Qırt Elnur prezident ailəsindən cücə alır. Siz indi bilirsiniz mi Kürd Azər,
Kürdazer prezident ailesinden beylerden cücalı. Siz indi bildiniz mi ki Kemalettin Heydarov'un Ermeniye ərək eden bacısı, yani Elmir'in bacısı oğlu, yani kömürdə rütbə daşıyan Elmir'in kömürdə rütbə daşıyan Elmir'in bacısı Maliyyə Xidmətinin rəisi. Onun da sabit oğlu has ki deyir, deyir sən kimsə deyir, mən oğruyam, deyir. Görürsün, hemen o adam. İndi görürsünüz mü siz? Hamısı hakim ailədən güc alır. Prezident ailəsindən güc alır. Siz bilirsiniz mi? Deyanətdən danışıram neçə vaxt. Hələ ondan sabah danışacağım. Bugün danışma fikrim yok. Deyanətdən danışıram. Deyanət, deyanət, deyanət. Deyanətdən danışıram, deyanətdən. Bak buradan deyirəm, ama dünən mən canlı yayım eləyəndə, dünən canlı yayım eləyəndə. Daha doğrusu canlı yayım zamanı yok. Dünənki canlı yayıma bakarak cadugar işleyip mənim üzerimde. Bakıda üzerinde cadugar işleyip. İnan Allah'a o cadugarın neslini sikeceğim. O cadugarın neslini sikeceğim ha. Ba deyirəm ha. Ba dedim ha. Ba dünənki mənim çıxışımı cadugar qabağına qoyub cadugar işleyip. Mənim lazım olan qüvvələr də var məni dəstəkləyən. Lazım olan. Gece səhərə kimi mən cin şeytan qovuram ha mən. Qabil elə belə mi qabildir ki, dursun, hər ağzı yanından keçən Qabil'in ağzını yummağı bacarsın. Qabil göylə əlləşir, yerlə əlləşir. Bax, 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 Qabil uşaq. Mənim ağzımı yummaq asan da olsaydı, 6 ildir Mehriban Əliyeva, İlham Əliyev, və yaxud da o Kemalettin Heydarov, hansı ki Putin'lə cadugar eynidir. İndi Qabil'in ağzını yuma bilərdilər. Götünüzü qayıracağım sizin. Götünüzü qayıracağım. Mən bilirəm. Baba burada cadugarın adını da bilirəm. Kimdi bilirəm. Sadece inan Allah'a, inan Allah'a doğrayacağım onları. Ben pişmaniye kimi doğrayacağım. O şey kıyma kıyma eleyeceğim ben onları. Göreceğiz. Değerli mədənim, değerli soydaşlarım. Şimdi cüzümüze bak. Şimdi cüzümüze bak. Cüzümüze kimi cinlerle dalaşıram, boğuşuram. Blogerler Allah şahidi de dinleme belirle. Neyse sağ olsun. Ben kuvveler. Özümüz de gücümüz azdır. Sok hamsın bankaladı. Özümüzün cinlerimiz onlardan güclüdür. Valaca cinlerimiz yok. Ha bestirin da bestirin ha. Ben bilirim ahaç. Ben bilirim ha. Etmeyin da. İlhamın Əliyevin ailesinden cüc alırsan. Gedir cadugardan cüc alma. Bir qəhibə anası var. Uy böyle. Cəmaatda qan durur. Bu qəhibə var ha. Oy oy oy. Bu qəhibə var ha. Bu Rahilə onun anası var ha. Bu baba. Mən dünən gecə cadulatdıran buydu bak. Baba bu qəhbə var ha. Oy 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 oy. Bunu Yekaterina kimi atın altına atacağım, at qayırsın bunu. Oğraş oğlu oğraş. İlham Əliyev, Əlin Ağıyev. Göt oğlu göt. İlham Əliyev, Əlin Ağıyev. Birisi ki mən yalan danışan. Mənə xəbər göndərib ki. Bu da bak videonda paylaşıb ha. Bu da bütün səhvələrdə deyir. Elə bilir mənə pis təsir eləyəcək. Daha demir Qabil özəlli dəfə paylaşıb bunu baxın. Burada məni vurduqları videodur. Mən deyir ki, səni vuran adamları kim göndərib və mənim dostlarım səni bu günə qoyubdur. Sən sakit dur ki, bizdən dost ol deyir. Mənə, kür denilur deyir. İndi, Elnur, sənə deyirəm buradan, davay denin. Sənin adı çəkməyəcəm, denin. Amma bunları subutdan, faktdan mənə deməsən, inan Allaha səni yıxıb yerə sürüyəcəm. O cadugarın da götünü qayıracağım. Narahat olma. Neyse bu söhbət de belə. Görürsünüz məncəmədə prezident ailəsindən güc alır. Prezident ailəsinə bağlılığı olmasaydı indi bunun götünü çoxdan qayırmışdılar. Əzəm vətənlər. Mən sizə demirəm mi? Azərbaycanda elə belə budur bax. Budur bax. Budur bax. Vaqonda yaşayan oğlumu Kərbəlada şəkil çəkdirdiyinə görə narkotikdən şərib içəri bastılar. Bak. Bak, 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 bak. Bak, görürsün. Kişinin oğlu Qabil'i cadıyla susturacaymış. Senin ananın ağzına vereceğim burada gözle cini. Gözle cini. Göt oğlu göt. Al bunun nömrələrinə bak. Bir dənə gəlin bura baxana. Al buna bak. Böyle pidor olsun, qəhibənin bolası. Ay, nömrələrə bak. Ay, buna bak. Qəhibənin bolasının nömrələrini, bu qədər nömrəni bu hardan alır, hardan tapır da buna bak. Buna bak.
Ne kadar nömrələr. Nigeria. Baha köy. Hansı devletler daya bu. Nem Tayvan. Nigeria. Baha köy. Baba bize deyir. Bize deyir. Bu mən bir bilmirəm. Bu Azərbaycan hökuməti de deyək. Daha doğrusu hökumətimiz. Neye bakır? Hara bakır? Baba baba. New York, Amerika, Birleşmiş Devletler, Krallık, Mırallık, Polon, baba bakın da değerlendirin. Baba bakın da bak. Bakın da bak. Bakın baba, ben hansı ölçelerden nömrelerden zenci. Bakın da hansı ölçelerden. Bakın da ölçeleri okuyun da orada. Ben okuyayım da size. Poporad nem hansı millet ölçedi. Presov bölgesi. Slovakya. Posovskaya, Trenčija bölgesi, Slovakya, Çexiya, Brüksel, Dublin, ne bileyim, İrlanda, Danimarka, Fransa. Bakın da gör neçə nömrə ilə mən zəngirəm. Hamısı da budur ha. Hamısı budur ha. Hansını da götürmüşəm deyir Kürdən olurdu. Baba, hansını görüm burada nə qədər var? Burada da var. Aha. Baba, hansını da götürəm? Slovenya, Hırvatistan, Bulgaristan. Hansını da götürürüm deyir Kürd elinur. Bak, bu ne tər olur oturur evde kompüterden nömrələri alır. Ya başka ölkələrdən alır. Baba baba baba. Böyle bir cinayetkar şəbəkədir. Her yerden əlacı üzülübdür. Her yerden əlacı. İndi gidip cadugarın yanına ki Qabil'in dilini ağzını bağlatdıracaq. Qabil danışmayacaq buna. Sənin ananın ağzını sikəcəm her gün burada. Sənin arvadının ağzını sikəcəm her gün burada. Sən ki mənim anamı nəslimi söylürsən ha ailəmi. Birinci sen söyledin pirideleri keçdin ha. Senin bak burada ağzını sikeceğim arvad uşağının gözdecine. Ya göt oğlu göt. Sen beni dualattırırsan, cadulattırırsan. Hemen İlham Əliyev, hemen kızınız adı cadulattırırsınız. Cadu, Kerem Həsən o cadulattırır. Kerem'in xətinə de deymiyorlar ha. Ha? Bak, siz beni cadulattırırsınız. Ay göt uşağı. Baba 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 baba. Bir tane bir tane. Baba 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 baba. Bak ben düz İsrail'e bir sarı zenci edem. Yerusalim'e zenci edem bak. Bir başa Yerusalim'e zenci edem. Kabil ele bela oldu. Kabil. Ha. Baba. Bir başa siz beni bir cadulattırın. Göt uşağı. Benim taş uşağımı yersiniz siz. Sizin prezidentiniz benim taş uşağımı yer. Allah bak bir başa Yerusalim'e zenci edem baba. Gör Qabil üçün orada çalışan igidlər var ya, her yerde, dünyanın her yerinde. Dünyanın her yerinde. Al. Böyle. Bir de görsen mənim öz cinlerim zayıf olur. Oradakılar güclü olur. Oradakılar güclü olur. Gezen Mehriban'ın o tulalarına gücüm çatmırdı. Sistani ağanı kömeylerdi. Moskvada uşaqların desteğini. Ay, alo. Qadan ne dersen? Ağzına bu şey ne diyeyim? Bu ağzım açtırır bu şerefsizler alçaklar. Demeli bu Mehriban Əliyevanın, Leyla Əliyevanın, Əliyev ailesine o bağlı olan bir ağızlarına taş çağım olan bir Rahil adında bir arvat var. Elnur'un anası. 3 gündür məni cadulatdırır, taş çağımı da yiyemirleri. Sadece olarak oradan mənə bir, qəşəng bir hərəkət elə. Dua, dua. Ya, bildin de ne qarmaq lazımdır. Bir başa Yerusalim'de. Da var, sağ ol. Sağ ol qadın, sağ ol. Sağlıq, eləcə sağlıq, sağlamlıq. Vəssalam. Akşam mənim cinlərim xəbər verdi. Ha, gidin yazın ne sıkarım. Vətənlərim. Bu şey, ben burada çıxış eləyəndə avtomatik mənim qüvvələrim var da. Mənim qabı TRT xəbər yaydı ki, Paşinyanla Erdoğan razılıq əldə edib. Bundan sonra Türkiyə Ermənistanın yanındadır. İlham Əliyev yenə də bu tərəfdən də tək qaldı. Qalsın da. Qalsın da. Neyse. Benim yadıma salın adminler. Rast ki belə oldu. Adminler benim yadıma salın. Ne kadar ki ben bilirim de görsünüz ne benim kanallarım güclü inkişaf şey eləyir. Ne kadar ki
O adam mənə cadu elətdirəcək. Mən onun hər gün anasının ağzına verəcəm, daha çox cadu eləsin. Yaxşı mı? Hər gün burada anasının ağzına verəcəm, mənə daha çox cadu eləsin. Mən cadu eləndə daha da ruhlanıram, daha da güclənirəm. Oba, belə güclənirəm. Vəssalam. Bildin mi adminlər? Rabo, hər gün madenən ki, bu Rahilənin şəklini qoy efirə, ağzını qayır Rahilənin. Elnurun arvadının özünün ağzını qayır, arvad uşağının. Əba, sənə yaxşı güc gələcək. Vəssalam. Qurtardı. Bunu daha dedim, bir də demirəm. Göt oğlu gör. Mən bundan danışmaq istəmirəm. Ya üstünə qalsa hansı. O özüm ölüm. Vallahi billahi mən bundan danışmaq istəmirəm. Mən bu səviyyəmdir. Prezident ailəsinə bağlı adamdır. Yoxsa indi çoxdan həbsdə olar. Çoxdan həbsdə olar. Bu qədər cinayət törədən adam. Danışmaq istəmirəm. Adam zorla deyir da şeylə deyir. Məndən danış deyir. Sən anan qəhbəmi cadugarın yanına qayırdı dünən. Götün biri göt. Sənin cadugarının da nəslini sikim, onun oxuyan ağzını sikim, sənin də anan o cadu, məni cadu eləyən ananın ağzını sikim. Oğraş oğlu oğraş. Buna bak, heç narahat deyirlər ha. Adam deyir ki, mənə gün ortadan deyiblər ki, Qabil, səni döyülmə videoya ayıblayıblar və səni vuran adamlar Elnurun dostları, Elnur bilir hamısı kimlərdir, bilirlər, açıqladı. Və lazımdır dostlaşa bilərik deyir. Yəni sənin bütün o vuranların açıb bir əlavə videosunu, nə bilim əlavə nəyini mi, nəyini mi? Adam birbaşa orada Azərbaycanda oturub da adam birbaşa anasının ağzını sikdiyim. Birbaşa Azərbaycanda oturub da adam. Deyir ki, mən gücü İlhamdan alıram, İlham Əliyevdən. Bax səni də döyənlər biz olmuşuq. Səni də döyənlər biz olmuşuq. Yaxşı eləmiş deyir. Allah videonu da paylaşır. Devlet Təhlükəsizlik Xidməti. İndi mən nə qayırım, indi mən nə qayırım. İndi mən bildiniz də İskus TV-nin mıxı çıxardacağım bugün. Sabah Mehriban Əliyevan ağzına belə eləyəcəm, bax belə eləyəcəm. Sabah vilayətin ağzına eləyəcəm. Vəssalam, görəcəz. Dərhal onu tutun, həbs eləyin. Anası qancığı da rədil obası oydan. Devlet Təhlükəsizlik Xidmətindən kimsə mənə çıxsa, mən o cadugarı da İstiqamətini verərəm ki, gelsin tutsun onu da həbs eləsin. O qəhvəni.